Gedim deyim Amerika mənə kömək elə, Amerika səfiri mənə kömək elə, Almaniya səfiri mənə kömək elə, İngiltərə mənə kömək elə. Fransa mənə kömək eləyə, gedim Ermənidən kömək istəyim, Gürcüstandan kömək istəyim. İkinci qrup əlil olan Məzahir Aslanı böyrək çatışmamazlığından əziyyət çəkir. Bu azmış kimi 2008-ci ildə məlum olub ki, onun üzündə hemofasiyalı spazm əmələ gəlib. İran İslam Respublikasında müayinə olunan şikayətçiyə bildiriblər ki, xəstəliyinin müalicəsi Türkiyədə və Almaniyada mümkündür. Vətənə qayıdan Məzahir Aslanova bu əməliyyatın Bakıdakı klinikaların birində də edilə biləcəyi söylənilir. Amma onun maddi durumu bu əməliyyatı etdirməyə imkan vermir. Dəfələrlə aidiyyatı qurum lara müraciət edən və bir dəfə də intihara cəhd edən şikayətçi Səhiyyə Nazirliyi önündə etiraz aksiyası keçirib. İkinci qrup əlləm böyrək çatışmamazlığıdır. 2008-ci ildə sifətimdə hemofasial spazm xəstəliyi əmələ gəlib. Yəni Azərbaycanda da bu 8-9 ildə döymədiyim qapılar qalmadı. Nə belə pulum getdi, tapa bilmədilər dərdimi. Məcbur oldum İran İslam Respublikasını tutdum bu yaxında. Oradan nervocərrahlarla, nervatoloqlar baxdılar, araşdırdılar. Yəni bu xəstəliyin diaqnozunu tapdılar. Yəni, bu xəstəliyin də diaqnozunu hemofasial spazm qoydular. Dedilər ki, bunun ancaq bir dənə çıxış yolu var, o da onun yolda əməliyyatlıqdır, o Türkiyədədir və Almaniyada əməliyyatı mümkündür. Qayıtlar deyir, dövlətimizdə də mümkünsə qoy dövlətimizdə eləsinlər. Amma dedilər ki, belə inanmırıq da, yəni sizə bu əməliyyatı eləsinlər. Mən gəlmişəm bura Səhiyyə Nazirliyinə, deyirəm ki, məndə vəziyyət belədir. Da, İranda həkimlər belə deyib, yəni sübut, dokumentlə, sənədlə, sübut eləmişəm bunlara ki, yəni bu diaqnoz var məndə. Ha, o, burada 5 dəfə Mehriban xanıma müraciət eləmişəm. 2 dəfə Mehriban xanım müavini ilə görüşmüşəm, ərzə ilə müraciət eləmişəm. Bir dəfə də bu deputat da bizim bu əraziyə baxan deputata əvvəlki indi Səməd Seydova məktubla müraciət eləmişəm. Ha, yəni qardaş, məktub göndərilir şeyə, Səhiyyə Nazirliyinə. Yəni, göndərilir nervocərrahiyyə. Yəni, bir sözlə veclərini almır. Yəni, burada da nervocərrah xəstəxanasında olan həkim bu xəstəliyin diaqnozunu təsdiq eləyib. Yəni, deyib, bu əməliyyatı mən eləyə bilmirəm. Yəni, burada bir dənə həkim bunu eləyə bilir. O da nervocərrahiyyədə, o da özəl klinikada, Avrasiya klinikada, Rauf Sadıqov. O da aşağısı məndən bir 8-9-10 min alacaq. Yəni, qardaş, bu vəziyyətdəyəm. Yəni, bunlardan da kömək istəyirəm. Bunlar da mənə deyirlər ki, biz get hara şikayət eləsən elə, ölürsən öl bizlik deyil. Yəni bir sözlə mənim şikayətimi vecinə almırlar. Mən hara gedim? Gedim deyim Amerika mənə kömək elə, Amerika səfiri mənə kömək elə, Almaniya səfiri mənə kömək elə, İngiltərə mənə kömək elə, Fransa mənə kömək elə. Gedim Ermənidən kömək istəyim, Gürcüstandan kömək istəyim. Yəni mən öz dövlətimdə yaşaya-yaşaya öz problemimi həll eləyə bilmirəm. Yəni öz hüququmu tələb eləyə bilirəm. Bilmirəm bir sözlə. Mən indi qalmışam çıxış yolu. Bir dəfə də intihara cəhd eləmişəm, açıq danışıram. 2019-un yayında düz özümü dənizə atdım, daha boğulurdum cəmaat dərdi. Çəkdi, çıxartdı. Və bezmişəm, çıxış yolu şey bilmirəm nəyin. Nədir? İşləyirsiniz mi bizədə? İkinci qrup əlləm, mən nə bilim, çətinliyə, xəstəlik imkan vermir işləməyə. Bir sözlə deyir ki, Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.